Elə insanlar var ki, Qurana zidd olsa belə, ayələrə öz əqillərinə, məntiqlərinə uyğun şəkildə baxırlar. Yəni ki, Qurana zidd olsa da bəzən fikirlərinin, düşüncələrinin doğru olduğunu düşünürlər və ya iddia edirlər. Əslində, bu çox ciddi bir problemli məsələdir. Çünki biz fikirlərimizi Quran üzərindən izləməli və yürütməliyik. Axı fikirlərimiz Qurana zidd olsa və biz onları doğru saysaq, o zaman Quranın nazil olma səbəbinin nə mənası qalır? Əgər siz elə öz ümumi fikirlərinizlə, hiss və duyğularınızla, adət-ənənələrlə hərəkət etsəniz və bu Quranda deyilənlərdən daha məntiqlidir desəniz, o zaman ortada hikmət olmaz və Quranın nazil olma səbəbini də inkar etmiş olarsınız. Önəmli bir nöqtə budur ki, Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmə 40 il vəh gəlməmişdir. 40 il o, Allahla əlaqə qurmamışdır. Bəs o, bu 40 il ərzində vəhyin nə olduğunu bilirdimi? Nə qədər ibadət etmək lazım olduğunu, halal və haramın incəliklərini bilirdimi? Bəli, o, ümumən halal və haramın nə olduğunu bilirdi. Bütlərə ibadət etməməyi, qadınlaşmamağı genişliyi ilə bilirdi. Bəs şəriətin əmrlərini bilirdimi? Xeyr. Və Allah bu barədə Quran-ı Kərimdə Duha surəsinin 7-ci ayəsində belə buyurur. Səni çaşqın olduğun halda doğru yola yönəltmədimi? Yəni ki, biz sənə hidayət verdik. Allah həmçinin Şura surəsinin 52-ci ayəsində buyurur ki, sən kitab nədir, iman nədir bilmirdin, sənə bizdən olan nuru bildirənə qədər. Bir sözlə, Rasulullah sallallahu aleyhi və səlləm Quran nazil olana qədər həyatı necə keçirməyin təfərrüatlarından xəbərsizdir. Və bu, fəlsəfə ilə İbrahim aleyhissalamın yolu arasında olan fərqdir. Fəlsəfə elmi bizim ağlımızın bütün həqiqəti əldə edəcəyi sadə bir şeyə əsaslanır. Fəlsəfədə biz Allahla heç bir əlaqə və ünsiyyət qurmuruq. Halbuki İbrahim aleyhissalamın yolunda, inancında Quran açıqca deyir ki, beyin səni bir yerə qədər apara bilər. Nəticədə bizim hər zaman Qurana ehtiyacımız var. Digər tərəfdən də Quranla insan və insan intellekti arasında heç bir ziddiyyət və ya toqquşma yoxdur. Çünki hər ikisi də Allahdandır. Quran Allahın sözləridir. Ağıl da Allahın hədiyyəsidir. Və bu iki şeyin, yəni Allahın bizə verdiyi ağıl ilə onun sözlərinin bir-birinə zidd olması mümkün deyildir. Lakin bəzən elmlə, düşüncələrimizlə və ya adət-ənənəmizlə Quran arasında ziddiyyət də görə bilərik. Belə olan halda isə hər zaman Qurana uymalı və Allahın əmrlərini həyatımıza tətbiq etməliyik. Bundan başqa ağlın və ya intellekt səviyyəmizin müəyyən bir həddi yoxdur. Hər bir cəmiyyət və ya mədəniyyət müəyyən şeylərin ağla batan olduğunu düşünür. Halbuki bəzi cəmiyyətlər də o şeylərin əsassız olduğunu düşünür. Biz Qərbin son 200, 300 və ya 500 il ərzində fikirlərinə baxsaq, onlar üçün o fikirlər məqbul sayılsa da, indi öz ardıcıları tərəfindən qəbul olunmazdır, ağla batan sayılmır. Azadlıq, cinsəllik, müasir mədəniyyətin hüdudları indi onlar üçün məqbul və ya normal olsa da, 50 il əvvəl bu düzgün bir şey hesab edilmirdi. 100 il əvvəl başqa bir şey düşünürdülər, 500 il əvvəl isə başqa bir şey. Və ümumiyyətlə doğru bir şey cəmiyyətdən, müəyyən bir yerdən və ya zamandan qaynaqlana bilər. Bunun üçün mütləq olaraq tarixə baxmaq lazım deyil. Hər birimiz həyatda müəyyən bir nöqtəyə gəlmişik və bunun üçün də bəzi şeylər etmişik. Və bəlkə də sonra başa düşmüşük ki, Allahım, bu nə qədər yanlış imiş, bunu necə edə bildim, necə səhv etmişəm. Bəs bu bizə nəyi göstərir? Bu göstərir ki, bizim fikrimiz, düşüncələrimiz, intellektimiz dəyişkəndir. Müəyyən zaman içərisində, məkanla, bəlkə də adət-ənənə ilə dəyişə bilər. Amma Quran əbədidir, heç bir zaman dəyişmir. Çünki Quran Allahın kəlamıdır. Bəs onda niyə biz hər 10 ildən bir dəyişənə üstünlük verməli və heç dəyişməyən olan Quranı tərk etməliyik? Ağla batanlıq bizə ağlımıza gələn hər şeyin doğru olması demək deyil. Belə bir standart yoxdur. Nəyin ağla batan və ya nəyin ağla batan olmadığını mühakimə edən bir şey yoxdur. Bugün müasir cəmiyyətə baxsaq, böyüklərimizin çoxu və xüsusən də 50-ci illərdə yaşamış insanlar heç vaxt indiki həyat tərzini dəstəkləməz və qəbul etməzdilər. Hətta onlardan əvvəlki nənə babalarımız və onlardan da əvvəlki nənə babalarımız bunu təsdiqləməzdilər. Amma bu şeylər indi Avropada çox kütləvi hal almışdır. İndiki həyat tərzi normal sayılır və buna qarşı çıxan hər kəs də geridə qalmış və heç nədən xəbəri olmayan, savadsız biri kimi hesab olunur. Yəni, cəmiyyətdə açıq-aydın dəyişikliklər baş verir. Bəs nədir dəyişən? İnsanlar mı? Xeyr, biz hələ də eyniyik. Eyni havadan nəfəs alırıq, eyni yeməyi yeyirik, eyni suyu içirik. Biz bioloji cəhətdən yenə eyniyik. Amma dəyişən bizim dəyərlərimizdir. Əqidəmiz dəyişdirildi və bizim doğru hesab etdiyimiz şeylər də dəyişdirildi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.